Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Tanınmış meyxanaçı vəfat etdi. Məşhur meyxanaçı Elçin Alatavalı rəhmətə gedib. Milli Az bildirir ki, bu barədə Bakı Vaxt Aza meyxanaçının həmkarı Mehman Əhmədli məlumat verib. Qeyd edək ki, mərhum bir müddətdir ki, ağır xəstəlikdən əziyyət çəkirdi. Dəfin sadı və məkanı ilə bağlı məlumat veriləcək. Allah rəhmət eləsin.